20 ildir Azərbaycanın baş naziri olan 20 yanvar günü Sovet ordusunu Bakıya çağıran Artur Rəsizadə kimdir? İstiqlal, Şərəf, Şərəf nişanı ordenləri ilə təltif olunmuş SSRİ Dövlət Mükafatı laureatı Artur Rəsizadə 26 fevral 1935-ci ildə Gəncə şəhərində anadolub. Artur Rəsizadə atasını vaxtsız itirir. 7 yaşında atası Böyük Vətən müharibəsində Kırım şəhərində həlak olur. Balıqlar bürcünün nümayəndəsi olan Artur Rəsizadə deyilənə görə həmin bürcün tipik keyfiyyətlərini özündə əks etdirmir. Bu bürcün əsas xarakteri xüsusiyyətlərindədir. Xüsusiyyətlərini nəzərə alsaq görərik ki, balıqlar həmişə diqqət mərkəzindədirlər, öndə olmağı sevirlər. Artur Rəsizadə isə cəmiyyətdə daha çox qapalı, iddiasız, sakit təbiətli, təmtəraqdan uzaq insan kimi xarakterizə olunur. Artur Rəsizadə Gəncədə anadan olsa da, orta məktəbi Lənkəranda bitirib. 1952-57-ci illərdə Azərbaycan Sənaye İnstitutunda təhsil alıb. Əmək fəaliyyətinə Azərbaycan neft maşın qayırması Elmi Texniki İnqilab, Azimmaş, Böyük Mühəndis, layihənin baş mühəndisi, şöbə müdürü, elmi işlər üzrə direktorun müavini vəzifəsində işləyib. 1973-75-ci illərdə Azneft Sənaye Maş Birliyində baş mühəndis, 1975-77-ci illərdə İttifaq Neft Maş İİB rəisinin birinci müavini baş mühəndis, 1977-78-ci illərdə Azimmaş Neft Maşın Qayırması ETİ-nin direktoru olub. Artur Rəsizadənin məmur kimi fəaliyyəti Sovetlər dönəmində ötən əsrin 70-ci illərinin sonu 80-ci illərinin əvvəllərinə gedib çıxır. 1978-81-ci illərdə Azərbaycan SSRİ Dövlət Plan Komitəsinin sədrinin müavini, 1981-86-cı illərdə Azərbaycan KPMK Maşın Qayırma Şöbəsinin müdürü, mühüm postlarını tutan Artur Rəsizadə, az keçmir ki, Azərbaycan Respublikası Nazirlər Soveti sədrinin birinci müavini postunu tutur. 6 il bu vəzifədə çalışır. Artur Rəsizadə peşəkar mütəxəssisdir desək, yəqin ki, yanılmarıq. O, indiyə qədər çoxlu vəzifələrdə işləyib. Böyük idarəçilik təcrübəsi var. Dövlət sektoru ilə yanaşı, özəl sektorda da iş təcrübəsi var. AXC müsavat cütlüyü hakimiyyətə gəldikdən sonra Artur Rəsizadə dövlət idarəçiliyindən kənarlaşdırılır. Bir müddət müxtəlif müəssisələrdə çalışmağa başlayır. 1992-94-cü illərdə İqtisadi İslahatlar Fondunun məsləhətçisi, 1994-cü ildə DKB şirkətinin məsləhətçisi, 1994-96-cı illərdə İqtisadi İslahatlar Fondunun məsləhətçisi vəzifəsində çalışır. O, kreslonu yox, kreslonu cəlb edir. 1996-cı ildə Artur Rəsizadə Azərbaycan Respublikası Prezidentinin iqtisadi məsələlər üzrə köməkçisi təyin edilir. Bir neçə ay sonra isə Azərbaycan Respublikası Baş Nazirinin birinci müavini təyinatını alır. Daha bir neçə ay sonra isə Azərbaycan Respublikasının Baş Naziri postuna irəli çəkilir. 1996-cı ilin may ayından Azərbaycan hökumətinə 2003-cü ilin avqust-noyabr ayları istisna olmaqla rəhbərlik edir. O, bu müddətdə Nazirlər Kabinetinin rəhbəri olaraq çoxsaylı işlər görür, tədbirlər həyata keçirir. Onun rəhbərliyi dövründə Nazirlər Kabinetinin tabeliyində yeni-yeni nazirliklər, komitələr yaradılır. Çoxsayda nazirlik və dövlət komitələri isə ləğv olunur. Hüseyin Cavid nəslinin nümayəndəsi Artur Rəsizadə, dahi Azərbaycan ədibi Hüseyin Cavidlə eyni nəsildəndir. Daha dəqiq desək, ölkəmizin keçmiş baş naziri, dahi ədibin qardaşı nəvəsi. Artur Rəsizadənin atası Tahir Rəsizadə kənd təsərrüfatı mütəxəssisi olsa da ədəbi yaradıcılıqla məşğul olub. 1942-ci ildə Böyük Vətən müharibəsində Keç Çuğrunda döyüşlərdə həlak olub. Keçmiş baş nazir həm də peşəkar şahmatçıdır. Sovetlər dönəmində şahmat üzrə keçirilən çoxsaylı çempionatlarda qalib olub. Artur Rəsizadənin bir oğlu var. Oğlu ilə bağlı isə cinayətdə heç bir məlumat yoxdur. Şəraitində yaşıllaşdırılmasına xüsusi diqqət yetirilmişdi. Ünvanlı dövlət sosial yardımının bir ailəyə düşən orta aylıq məbləği artırılmış və ümumilikdə bu məqsədə 197 milyon manatdan artıq vəsait xərclənmişdi. Əmək pensiyalarının orta aylıq artımı 2,4% təşkil etmişdi. İmtiyazı olan şəxslərə 427 mənzil
və fərdi ev verilmiş 400 nəfər dövlət hesabına minik avtomobili ilə təmin edilmişdirlər. Son 12 ildə sosial müəssisələrin, o cümlədən əlilliyə görə müəssisələrin orta aylıq məbləği 3 dəfədən çox artırılmışdır. Qaçqınların və məcburi köçkünlərin yaşayış şəraitinin yaxşılaşdırılması məqsədi ilə daha 5 müasir tipli qəsəbə salınmış, 15 min məcburi köçkün yeni mənzillərlə təmin edilmiş və digər sosial obyektlər istifadəyə verilmişdir. Ümumilikdə qaçqın və məcburi köçkünlərin sosial problemlərinin həllinə 430 milyon manat vəsait xərclənmişdir. İqtisadiyyatın inkişafında və əhalinin həyat səviyyəsinin yüksəldirməsində əhəmiyyətli yer tutan regionların sosial-iqtisadi inkişafı üzrə 3-cü dövlət proqramının icrası və il ərzində bütün mənbələr hesabına 3,6 milyard manat vəsait yönədilmişdir. Həmin proqramda sənaye parklarının və məhəllələrinin, logistik mərkəzlərin, iri fermer təsərrüfatlarının yaradılması, yeni emal müəssisələrinin və iş yerlərinin açılması, istehsal və sosial infrastrukturunun səviyyəsinin daha da yüksəldirilməsi prioritet kimi qarşıya qoyulmuşdur. Belə ki, keçən il istehsal və sosial infrastrukturunun yenidən qurulması ilə bağlı mühüm işlər görülmüş, 400 kilometrdən artıq respublika və yerli əhəmiyyətli 600 kilometrə yaxın kəndlər arası yollar çəkilmişdir.